xəstəmiz avto yol nəqliyyat hadisəsi nəticəsində xəsarət alıb, bizim şöbəyə daxil olubdur. 5 gündür artıq bizdədir. Xəstədə kəllə beyin travması, qapalı kəllə beyin travması, kəllə daxili travmatik qansızma diaqnozu ilə bizə qəbul olunubdur, travmatik şokla. Mən burada əməliyyat olmuşum, iki dəfə əməliyyat olmuşam. İndi yoxlamağa gəlməmişəm. Yəni, mehriban, çox gözəl də müayinə olunub. Çox razıyam bu sistemlə. Həqiqətən deyirəm, ürəkdən deyirəm. Mingəçevirdə icbari tibbi sığorta pilot layihəsinin gətirdiyi yeniliklər xəstələrin ürəyincədir. 1829 adlı tibbi təyinat üzrə əhali ödənişsiz tibbi xidmət alır və bu 100% təmin edilir. 2017-ci ilin yanvar ayından başlayaraq Mingəçevir Şəhər Mərkəzi Xəstəxanasında pilot layihə kimi icbari tibbi sığorta layihəsi tətbiq edilir. Bu yenilik nəticəsində xəstəxanada bir çox müvəffəqiyyətlər əldə olunub. İcbari tibbi sığortanın başlanması cəmiyyətdə də, eləcə də həkimlər arasında bir mənalı qarşılanmadı. İlkin olaraq xəstəxanada təcili yardım bölməsi yaradıldı qəbul şöbəsinin bazasında. Xəstələrin operativ qəbul edilməsi, triaj olunması, onların müvafiq bölümlərə istiqamətləndirilməsi, ehtiyac olarsa, ehtiyac olmazsa ilkin tibbi yardım göstərilərək xəstəxanadan geri ambulator xidmətə göndərilməsi məsələsi həll olundu. Bu çox önəmli bir məsələdir. Digər tərəfdən bizim üçün strateji olan doğuş-doğuşa yardım xidmətinin daha da yüksəlməsi, onun maddi-texniki bazasının yaxşılaşdırılması önəm kəsb edirdi. Bunun üçün yeni doğulmuşların intensiv terapiya bloku yaradıldı, yeni küvezlər alındı, CPAP aparatları alındı, CDC aparatları alındı və eyni zamanda digər bölümlərin formalaşmasında da çox mühüm əhəmiyyət kəsb edən kadr potensialımızın daha da yaxşılaşması üçün tədbirlər görüldü. Razıyam, hamıdan razıyam burada. Yəni, çox bu yaxşı qulluqdur körpələrimizə, analara. Çox yaxşıdır, hər şey öz qaydasındadır. Yəni, mən çox razıyam. Mingəçevir Mərkəzi Xəstəxanasında Azərbaycanda icbari tibbi sığorta sisteminin tətbiqinə dəstək Twinning layihəsi ilə Fransa və Litvanın icbari tibbi sığorta sahəsindəki təcrübəsindən istifadə edilir. Twinning layihəsi icbari tibbi sığortanın tətbiqi üçün hüquqi və təşkilati, informasiya texnologiyaları, həmçinin maliyyə idarə etmə çərçivəsinin hazırlanmasına dəstək verir. Mədə istəyirəm, saat yarıma kimi o stent qoyuldu, 5 nəftik qoyuldu. Üyə operasiyasıdır, anjiyodur və s. məşkilidir, hamı pulluydu. Cəmatın elə bir maaşları yoxdur. Bu tipi sığorta cəhədə edici dayaq durdu bizə hamıda. European Union is working with Azerbaijan to build modern society. Because capital that matters most is the human capital. Twinning project in Mingəçevir, Yevlax and Ahtaş, the test case for affordable and sustainable medical insurance, should be extended to all people in Azerbaijan.